Lənkəranda saat 17:23-də və 20:23-də zəlzələ olub. Respublika Seysmoloji Xidmət Mərkəzindən verilən məlumata görə zəlzələ 5.2 maqnitudu olub, yeraltı təkan 18 km dərinlikdə qeydə alınıb. Zəlzələ episentrdə 6 bala yaxın, ətraf rayonlarda isə 5-3 bala qədər hiss olunub. Orta güclü zəlzələ hesab olunur. Əsas təkanından sonra 16 ədəd deməli təkan olub ki, onların da ən böyüyü maqnitudası Richterindən 3 olub. Yəni bu aftershocklar olmalıdır. Yəni ki, maqnitudası 5-dən yuxarı olan, yəni bir təkanla məsələ bitmir. Ancaq onu deyim ki, əhali də təşvişə düşməsin. Xırda təkanlar olacaq, ola bilsin, dediyim kimi episentrə yaxın o yaşayış məntəqələrində hiss olunma bilsin, yəni 3 baldan artıq ya da heç hiss olunmasın.